Salam kanalı için Efrin'de ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə ve dünyada baş veren en son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videoların daha çox insana çatması için beğeni paylaşmağı unutmayın. Azərbaycanlı əsirlər və erməni girovluğunda saxlanılan Şahbaz Quliyev və Dilqə Məskərov vətənə gətiriliblər. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Rusiya Federasiyasının Prezidenti, Azərbaycan Respublikasının Prezidenti və Ermənistan Respublikasının Başnazirinin imzaladıqları 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatdan beynəlxalq humanitar hüquq normalarından irəli gələn öhdəliklərinə və humanizm prinsiplərinə sadiq qalaraq Azərbaycan tərəfi müharibə vaxtı əsir götürülmüş erməni hərbiçilərinin hüquqlarının təmin edilməsi istiqamətində üzərinə düşən vəzifələri ardıcıl olaraq yerinə yetirmişdi. Əsir düşmüş ermənilər barədə məlumatlar müntəzəm olaraq Beynəlxalq Qızıl Xaç Komitəsi və Rusiya Sülhməramlı Qüvvələrinə təqdim olunmuşdu. Beynəlxalq təşkilatların və Rus Sülhməramlı Qüvvələri komandanlığının iştirakı ilə aparılmış danışıqlar nəticəsində erməni tərəfi ilə əsir və girovların hamının hamıya prinsip əsasında dəyişdirilməsi barədə razılıq əldə olunmuş və cari ilin dekabrın 14-də əsir və girovların qarşılıqlı qaytarılmasına başlanmışdı. Günorta saatlarında Azərbaycan vətəndaşları olan əsir və girovların o cümlədən 2014-cü ilin iyul ayından erməni girovluğunda saxlanılan Şahbaz Quliyev və Dilqə Məskərovun təyyarə ilə Bakıya gətirilməsi təmin edilmişdi. Müvafiq karantin tədbirləri həyata keçirildikdən sonra azad olmuş şəxslər ailələrinə qovuşacaqlar. Azərbaycan tərəfi bundan sonra da humanizm prinsiplərini rəhbər tutaraq əsirlərin, girovların və meyitlərin dəyişdirilməsi üçün üzərinə götürdüyü öhdəlikləri yerinə yetirəcək. Azərbaycanın 4 hərbi qulluqçusuna cinayət işi açılıb. Onlar 115.2 və 245-ci maddələrlə itham olunurlar. Hərbiçilərə açılmış cinayət işi ilə bağlı istintaq aparılır. İstintaqla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin en sayılı hərbi hissəsində kiçik gizir kimi xidmət aparan Rəşad Əliyev və Qardaşxan Abuşovun Zəngilan rayonu ərazisində döyüş əməliyyatları zamanı öldürülmüş erməni hərbi qulluqçularının meyitlərinin üzərində təhqir edici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələrinə əsaslı şübhələr müəyyən olunub. Həmçinin istintaqla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin en sayılı hərbi hissəsinin əsgərləri Arzu Hüseynov və Ümid Ağayevin Xocavənd rayonu Mədətli kəndi ərazisində yerləşən qəbristanlıqda ermənilərə məxsus qəbir daşlarını dağıtmaqla üzərlərində təhqir edici hərəkətlərə yol verilmələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərmələrinə şübhələr üçün əsaslar müəyyən olunmuşdu. Hərbi qulluqçular barəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olmaqla barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Dekabrın 13-də saat 17 radələrində Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsinin bir hərbi qulluqçusu, Ağdam rayon sakinləri 36 yaşlı Əhmədov Doğru vilayət oğlu və 30 yaşlı Məmmədov Elçin Qamboy oğlu işğaldan azad olunmuş Ağdam rayonunun Şahbulaq kəndinin ərazisində olarkən piyada əleyhinə minaya düşüblər. Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun verdiyi məlumata görə, nəticədə Elçin Məmmədov həlak olub hərbi qulluqçu və Doğru Əhmədov isə ağır dərəcəli xəsarətlər alıblar. Dərhal prokurorluq və polis əməkdaşları hadisə yerinə və meydə baxış keçirib. Məhkəmə tibbi ekspertiza təyin edilib. Digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Cinayət Məcəlləsinin 100.2, 120.2.1, 120.2.12 və digər maddələrlə cinayət işi başlanılıb. Sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüzü nəticəsində mülki əhalinin dağıdılmış və ya qəzalı vəziyyətə düşmüş yaşayış evləri üzrə məişət əşyalarına dəymiş ziyanla bağlı hər bir ailəyə 6.000 manat məbləğində maddi yardım ödəniləcək. Bu barədə Prezident İlham Əliyevin 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikası
Azərbaycanın ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə dəymiş ziyanın ödənilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncamında bildirilir. Şəxsi əşyalara dəymiş ziyana bağlı isə hər bir ailə üzvünə 1500 manat məbləğində yardım nəzərdə tutulur. Xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə əlaqədar bugündən bəzi şəhər və rayonlara nəqliyyat vasitələrinin giriş-çıxışı dayandırılıb. Nazirlər Kabinetinin qərarına əsasən operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərin və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin nəqliyyat vasitələrinin hərəkəti istisna olmaqla Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonu eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zakatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Bilasuvar və İsmayla rayon mərkəzlərinə giriş-çıxış 2020-ci il 14 dekabr saat 00:00-dan 2021-ci il 18 yanvar saat 00:00-dək dayandırılıb. Bu arada sərtləşdirilmiş karantinlə əlaqədar aptek və marketlər istisna olmaqla bütün ictimai yaşı obyektləri fəaliyyətini dayandırıb. Bugündən artıq ölkə üzrə sərtləşdirilmiş karantin rejimi tətbiq ediləcək. Ancaq hər kəsi maraqlandıran bir sual var. Sərtləşdirilmiş karantin dövründə 190 manatlıq bir dəfəlik ödəmə kimlərə şamil olunacaq? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdürü Faysil Talıbov deyib ki, bundan əvvəl bir dəfəlik ödəmə üçün müraciət edən şəxslər barədə elektron araşdırma aparılacaq. Onun sözlərinə görə bu dəfədə 600 min şəxsə 190 manat yardım ediləcək, ancaq bu rəqəm dəyişə edə bilər. Karantin rejimindəki məhdudlaşma ilə bağlı iqtisadi fəallıq aşağı düşdüyünə görə, daha öncə 190 manat bir dəfəlik yardım üçün müraciət edən vətəndaşlar arasında Nazirlər Kabinetinin təsdiq etdiyi meyarlara və qaydalara uyğun olaraq elektron araşdırma aparılacaq. Bu dövr ərzində işsiz statusu qüvvədə olan və əmək müqaviləsi ilə işə götürülməyən şəxslərə yenidən 190 manat ödəniləcək. Bir dəfəlik ödəmə ediləcək şəxslərin sayı hazırda 600 min nəfərdir, ancaq bu arta və ya azala bilər deyə Nazirlik nümayəndəsi bildirib. Məlumdur ki, hərbi vəziyyətin tətbiq edildiyi dövrdə komendant saatı tətbiq edilən ərazilərdə ictimai nəqliyyat axşam saat 21:00-a qədər işləyib. Bugün isə sərnişinləri maraqlandıran əsas məsələ sərt karantin dövründə avtobusların hansı saata qədər işləyəcəyidir. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev deyib ki, paytaxtda sərnişin daşımaların təşkili ilə bağlı bütün zəruri tədbirlər görülür. Hazırda müntəzəm xətlərlə yanaşı, ekspres xətlər üzrə də avtobuslar fəaliyyətdədir. Adi rejimlə müqayisədə 20% daha çox avtobus xəttə buraxılıb. Komendant saatı artıq ləğv edildiyindən avtobuslar hərbi vəziyyətə qədərki dövrə uyğun qrafiklə çalışır. Yəni, müntəzəm xətlər sərnişinin axınına uyğun olur. Olaraq gecə saat 23:30-a, bəzənsə daha artıq müddətə. Ekspres xətlər üzrə isə 21:00-a qədər çalışacaq. Amma bəzən ekspres xətlər də 21:30-a qədər çalışa bilər. Ermənistanın Qarabağda verdiyi itkilərlə bağlı ölkədə 3 günlük matəm elan olunacaq. Ermənistanın başnaziri Nikol Paşinyan bugün video müraciətində matəmin dekabrın 19-undan elan olunacağını bildirib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.